27 mart çərşənbə günüdür. Saatlar 10 tamamı göstərir. Salam Bakudasız. Sabahınız xeyir, gününüz uğurlu olsun. Əziz tamaşaçılar, dünya və ölkə gündəmindən danışacağıq. Gözünüz və diqqətiniz bizdə olsun ki, ən son informasiyaları bu verilişdə əldə edəcəksiniz. Başlıqlara gəldikdə isə. Birləşmiş Ştatlardan Cənubi Qafqazla bağlı açıqlama var. Söhbət nədən gedir? Bir qədər sonra. Qarabağda ermənilərin dayaq məntəqəsi aşkarlandı, əziz tamaşaçılar. Rusiya mediasının üz qarası Solovyov və digərləri barədə. Ətraflı danışacağıq. Nəyə görə bugün Rusiya mediasında Ermənistanın erməni qüvvələrin təsiri altında Azərbaycan əleyhinə təbliğat işləri gedir. Bu barədə danışacağıq. Antitəbliğat işləri daha doğrusu. Füzuli şəhərinə növbəti köç karvanı yola düşüb. Təbii ki, bu da düşməni sevindirməyən növbəti inkişaf amillərindən biridir. Terror aktında Ukraynanın əli var idi mi? Bu barədə danışacağıq və davamında isə NATO-dan Ukrayna ilə bağlı yeni bir açıqlama var, növbəti bir açıqlama var, xəbərimiz olacaq. Başlayaq. Avropa İttifaqı, Ermənistan, Birləşmiş Ştatlar müştərək konferansı açıq şəkildə birtərəfli və qərəzli xarakter daşıyır və ikili standart yanaşmasına əsaslanır. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyindən bildirilib. Qeyd edilib ki, bu konferans erməni tərəfini xoş niyyətlə danışıqlara sövq etmək əvəzinə regionda yeni bölücü xətlər və dırnaqarası təsir dairələri yaradır, deyə Nazirlik bildirib. Qeyd olunub ki, Ermənistandakı revanşist əhval-ruhiyyə fonunda Vaşinqton və Brüssel tərəfindən bu kimi açıq ermənipərəst ictimai təzahür Ermənistanın Azərbaycana qarşı yenidən mümkün təxribatlarında Avropa İttifaqı və Birləşmiş Ştatların Ermənistanı dəstəkləyəcəyinə dair bu ölkədə təhlükəli illüziya yarada bilər. Bu halda Avropa İttifaqı və Birləşmiş Ştatlar Ermənistanın sabitliyi pozan hər hansı mümkün hərəkətinə görə məsuliyyəti bölüşəcəklər. Beynəlxalq hüququn əsas norma və prinsipləri əsasında davamlı sülhə, sabitliyə və təhlükəsizliyə nail olmaq üçün unikal imkan yarandığı bir zamanda biz bir daha bütün tərəfləri sülh səylərinə əks təsir göstərən və regionda yeni eskalasiya və gərginlik dalğalarına səbəb ola biləcək addımlardan çəkinməyə çağırırıq, deyə bildirdi bəzi tamaşaçılar. Bu arada yeri gəlmişkən, Birləşmiş Ştatların Azərbaycan və Ermənistanla hər bir qarşılıqlı fəaliyyəti davamlı sülhün əldə edilməsinə yönəlib. Bu, Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller brifingdə deyib. Ermənistan və Azərbaycan hökumətləri ilə hər bir əlaqəmizdə məqsəd onlar arasındakı fikir ayrılıqlarını aradan qaldırmaq və davamlı sülh sazişi üçün işləməyə təşviq etməkdir, deyə Miller sonda qeyd edib əziz tamaşaçılar. Təbii ki, müzakirə olunan əsas məsələ Ermənistanın hələ də sülhdən boyun qaçırmasıdır. Bəli, Azərbaycan və Ermənistan sülh sazişinə yaxınlaşsa da, tərəflər arasında açıq qalan bir sıra məsələlər prosesin gecikməsinə səbəb olur. Baş nazir Nikol Paşinyanın bugünə qədər atdığı bütün addımların bir-birinə zidd olduğunu nəzərə alsaq, onun Azərbaycanla sülh müqaviləsi imzalaması və sərhədlərin müəyyənləşdirilməsinə hazır olduğunu deyə bilərik. Ermənistanın konstitusiyasında Azərbaycana qarşı ərazi iddiaları ilə bağlı maddənin mövcudluğu, işğal dövründə ölkəmizə vurduğu maddi mənəvi ziyanla bağlı ödənilməyən təzminat, qərbi azərbaycanlıların dədə-baba yurtlarına qayıda bilməməsi münasibətlərin normallaşmasına əngəl törədir. Bu baxımdan proseslərin hansı istiqamətdə cərəyan edəcəyi sual doğurur. Baxaq. Son dövrdə Ermənistan sürətli şəkildə silahlandırılır. Yəni deyək ki, Fransa burada aktiv rol oynayır, Fransa lisenziyası ilə üçüncü ölkələrdən silahlar gəlir. Kütləvi şəkildə silahlandırma Ermənistanda bir paşanı bir ruh yüksəkliyi daha fərqli bir özünə inam yaradır. Digər tərəfdən isə Ermənistan cəmiyyəti kifayət qədər şovinist, millətçi bir cəmiyyətdir və bu cəmiyyətin dinamitləri özü o qədər anti-Azərbaycan, anti-Türkiyə formatındadır ki, nə qədər Paşinyan konstitusiyanı dəyişməyə çalışsa da, konstitusiyadan deyək ki, Ağrı dağı ilə bağlı, məsələn, Gerbdən, soyqırım və s. məsələlərin, deyək ki, Qarabağ qarşı iddialan konstitusiyadan çıxalması və s. iddia eləsə belə, buna çalışsa belə, bu erməni cəmiyyət buna müqavimət göstərir. Azərbaycanın da sülhlə bağlı öz şərtləri var. Azərbaycan da sonsuza qədər sülh müzakirələrini apara bilməz. Təbii ki, əziz tamaşaçılar, sülhün imzalanması regionun taleyi baxımından böyük önəm kəsb eləyir. İlk növbədə bölgədə təhlükəsizlik bərpa olunacaq ki, bu da region üçün yeni fürsətlər ortaya çıxaracaq. Beləliklə, regionun geosiyasi və geoiqtisadi əhəmiyyəti daha da artmış olacaq. Şərhimiz var. Ermənistan siyasi rəhbərliyinin atdığı addımlar onu söyləməyə əsas verir ki, rəsmi İrəvanın gündəliyində Azərbaycanlar sülh müqaviləsi
imzalamaq barədə hər hansı bir məqam yer almayıb. Azərbaycan heç bir halda bölgədə baş verən proseslərə seyirci qalmaq niyyətində olmayacaq. Eyni zamanda rəsmi İrəvanın daha agresiv bir formada özün revanşçı meyllərinin stimullaşdırılması istiqamətində atacağı addımlar təbii ki, şübhəsiz ki, adekvat tədbirlərin həyata keçirilməsi ilə nəticələnəcək. Görünən odur ki, Ermənistan hakimiyyəti sülh və əminamanlıqdan danışsa da, revanşist ritorikadan hələ də əl çəkmək istəmir. Halbuki, İrəvanın bu addımları normallaşma prosesinə və etimad quruculuğu seylərinə mani olur. Regionda sabitliyin bərqərar edilməməsi ilə nəticələnir. Bu isə, sülhdən başqa yolu qalmayan İrəvanın əslində özü üçün təhlükədir. Bu arada, söz düşmüşkən, Qarabağ İqtisadi rayonunda Ermənistan silahlı qüvvələrinə məxsus növbəti tərk edilmiş dayaq məntəqəsi aşkar olundu. Ağdərə rayonu ərazisində meşəli zonada yerləşən dayaq məntəqəsindən bir ədəd T-72B tankı, 4 ədəd D-20 artilleriya qurğusu, artilleriya mərmisi ilə dolu 3 ədəd Ural və 1 ədəd KAMAZ markalı hərbi avtomobil. Həmçinin xüsusi texnikalar təhlükəsizlik qaydalarına riayət olunmaqla ərazidən təxliyə edilib. Aşkar edilmiş dayaq məntəqəsində mövcud olan atəş vasitələrinin 10 noyabr 2020-ci ildən sonra yaranmış təmas xəttindən dərində yerləşən su qovuşan və ətrafdakı digər yaşayış məntəqələri istiqamətində tuşlanaraq yerləşdirilməsi, onların Azərbaycana qarşı hərbi təxribatlarda tətbiq edilməsini əyani sübut edir. Antiterror əməliyyatından sonra Qarabağ ərazisində hələ də tapılmaqda olan silah-sursat və ağır hərbi texnikanın sayı onu göstərir ki, həmin ərazilər miqyasına görə nəinki regionun, hətta dünyanın ən hərbiləşdirilmiş zonalarından birinə çevrilmişdir, əziz tamaşaçılar. Görüntüləri ekranda görürsünüz. Və bu arada təbii ki, Ermənistanın Azərbaycana qarşı olan təxribatları təkcə o formada yox, həm də mediada davam etməkdədir. Elə xüsus da bugün Rusiya mediasında biz bunun təzahürünü açıq aydın görürük və Rusiya mediasında anti-Azərbaycan siyasətini təbliğ edən sanki mütəşəkkil bir dəstə fəaliyyət göstərir. Bu dəstə eyni mərkəzdən idarə edilir və maliyyələşdirilir. Onların sırası genişdir. Solovyov, Simonyan, Qabriyan və başqaları. Azərbaycana qarşı nifrət püskürmək üçün onlar öz aralarında sanki yarışa girirlər. Çünki işin ucunda maliyyə var. İdeoloji verilişlərdə həvəslə Azərbaycana tənqid edir. Nədəsə ittiham etmək üçün süni səbəblər yaradır, nağıllar uydururlar. Baxaq. Biz çox gözləyirik ki, yəni istər Simonyan olsun, xüsusilə Solovyov olsun, onlar müəyyən mənada hökumətin, dövlətin əsas ideoloji xəttini aparırlar, onların təbliğatından məşğuldurlar, propagandist onların o, belə deyək də, ləqəbləri də işləri olmağına baxmayaraq buradan formalaşıb və bu yaxınlarda Rusiyanın nüfuzlu media resursları dolayısıyla sanki sızdırılmaymış kimi bir məlumat da yaydı və orada bildirildi ki, hər il Solovyova, yəni mövcud hal-hazırki fəaliyyətini aparması üçün 60 milyon dollara qədər büdcə ayrılır, hələ bu birbaşa ayrılmalardır və digər əlavə məbləğlərdən də orada söhbət gedirdi və buradan görürük ki, deməli, onun bu fəaliyyəti hansısa formada dövlət tərəfindən koordinasiya olunur. İndi təbii ki, Solovyov və digərlərinin məqsədi onlardan pulunu əsirgəməyən erməni ağalarına, əsasən də öz cinayətkarlığı ilə ad çıxarmış Samvel Karapetyana yarınmaqdır. Söhbət Rusiyanın ən zəngin ermənisi, Taşir Holdingin rəhbəri elə o Karapetyandan gedir. Rusiyanın mineral ehtiyatlarını istismar edən, Gürcüstanın enerji sektorunu ələ keçirən, Robert Koçaryanın dostu olan, onu pul ödəyərək həbsdən azad edən bu terror sponsorunun Azərbaycana qarşı etdiyi cinayətlərə görə ölkəmizdə cinayət məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi də başlanılıb. Karapetyanın Rusiyada yemlədiyi ideoloqlar, dırnaqarası ideoloqlar arasında səsi ən çox gür çıxan isə Vladimir Solovyovdur. O əlinə hər fürsət düşdüyücə, daha doğrusu cibi boşaldıqca ermənilərə xoş görünmək üçün öz verilişlərində Azərbaycan əleyhinə mövzuları müzakirəyə çıxarır. İki ölkənin münasibətlərinə xələl gətirə biləcək təxribatçı fikirlər səsləndirir. Baxaq. Solovyovun Rusiyada, bu belə deyək də, kulisdə, arxada danışılan bir mövzuda var.
deyirlər ki, Solovyovun 3 dəfə evli olub, ikinci həyat yoldaşı ona bir Azərbaycanlı ilə xəyanət edib və o xəyanətdən sonra Solovyovdan ayrılıb və həmin o Azərbaycanlı ilə indiyənə kimi də yaşayır və onun səfələməmsə uşağının ikisi həmin o xanımlandı və sırf Azərbaycanlı tərəfindən həyat yoldaşının əlindən alınması da Solovyovda şəxsi patoloji Azərbaycana qarşı bir qıcıq yaradır. Yəni, bu çoxdan olmuş bir məsələdir. Hətta onun Azərbaycanlılara qarşı negativ, xoş olmayan münasibətini dediyim kimi, yəni bu belə də dedikodu səviyyəsində bununla da izah edirlər. Özü də Solovyova buna münasibət bildirmişdi, belə bir şey olmadığını demişdi, amma hər halda hər kəs bu haqda danışır. Bu mövzu gündəmdədir. İndi Vladimir Solovyov, Margarita Simonyan kimi şəxslərin bu cür fəaliyyəti Azərbaycan ictimaiyyəti üçün yad deyil. Ümumiyyətlə, Rusiya mediasında hər zaman fürsət düşdüyücə Azərbaycana qarşı qarayaxma cəhdləri müşahidə edilir. Və təəccüblü məqam odur ki, Rusiya və Azərbaycan arasında münasibətlərin strateji müttəfiqlik səviyyəsinə qalxdığı bir ərəfədə, bütün sahələrdə, o cümlədən media sahəsində fəal əməkdaşlıq edildiyi bir zamanda bu cür açıqlamaların verilməsi yol verilməzdir. Məqsəd isə məlumdur, iki ölkənin dostluq əlaqələrinə kölgə salmaq. Ancaq bununla nəyə nail olmaq istənir? Məhz Rusiya mediasında erməni mafiyasının rolu və məqsədləri barədə Oktay Qasımovla söhbət eləyəcəyik. Oktay bəyə xoş gördük, sabahınız xeyirli olsun. Sabahınız xeyir olsun. Təşəkkür edirik dəvətimizi qəbul edib verilişimizə qoşulduğunuz üçün. Bəli, biz son dövrlərdə Ermənistanın özünün Rusiyaya bir sanki üz çevirdiyini şahidi oluruq. Sanki yox əməlli başlı, yəni bu da müxtəlif əslində addımlarının özünü günbəgün daha da kəskin formada göstərir. Bütün bunların fonunda Rusiya və Azərbaycan arasındakı münasibətlərin korlanmasına səbəb olmaq üçün atılan addımlar, mediada törədilən təxribatlar sizcə nədən xəbər verir, hansı məqsədə hesablanıb? Buyurun. Əlbəttə ki, 2 il öncə Azərbaycan və Rusiya arasında 22 fevral 2022-ci ildə imzalanmış müttəfiqlik fəaliyyətinə dair memorandum bir çox ölkələrin, o cümlədən Ermənistan heç də maraqlarına uyğun olmadığı üçün Ermənistanda və ümumiyyətlə erməni diasporasında bu prosesə qarşı əngəlləyici addımlar, təxribatlar törədilməkdədir. Və nəzərə alsaq ki, bu geniş spektri əhatə edən əməkdaşlıq sənədi kifayət qədər özündə əməkdaşlığın bütün istiqamətlərini əhatə edib, o cümlədən media və orada xüsusilə də bir-birinə qarşı ideoloji mübarizə aparmamaq kimi öhdəlik var. Bundan başqa separatizmi dəstəkləməmək, ərazi bütövlüyünün tanınması və digər prinsipal məsələlər öz əksini tapmaqdadır. O ki, qaldı Rusiya mediasında belə vaxtaşırı təxribatların olmasına bu gözlənilən bir məsələdir. Belə ki, Rusiya bilir ki, hakimiyyətində də uzun müddətdən bəri belə bir paradigma oturuşmuşdur ki, onlar hesab edirlər ki, 300 ilə yaxın müddətdə Güney Qafqazda Rusiyanın əsas müttəfiqi Ermənistandır və son illər bu baxışlarda müəyyən korreksiyalar olunmaqdadır, yeni xarici siyasətdə müəyyən istiqamətlər və artıq yeni baxışlar da dövrəyə girməkdədir. Bu baxımdan Rusiya hakimiyyəti daxilində də Azərbaycana-Türkiyə münasibət ümumiyyətlə bu əməkdaşlığın yeni formatlarının tapılması ilə bağlı müzakirələr getməkdədir. Mən təbii ki, Solovyov və digərlərinin anti-Azərbaycan mövqeyini Rusiyanın rəsmi mövqeyi kimi qiymətləndirməzdim. Amma təbii ki, Rusiya hakimiyyətinin müəyyən qollarında hələ də Ermənistanla sıx münasibəti davam etdirmək istəyən və erməni diasporası ilə iç-içə olan kifayət qədər qüvvələr var və bunlar media sahəsində də fəaliyyət göstərməkdədirlər və qeyd etdiyim kimi Rusiya hakimiyyəti daxilində hansısa bir təsirli qrup bu məsələlərdə maraqlı olmadığı üçün münasibətləri pozmağa çalışır. O ki, qaldı Solovyovun şəxsi personasına, əlbəttə ki, bu satılmış bir media nümayəndəsidir. Və xatırlayırsınızsə, Rusiya-Ukrayna savaşı başlanandan sonra Qərbdə, Avropa ölkələrində Rusiyalı bir çox oliqarxların, dövlət rəhbərlərinin, siyasətçilərin və media nümayəndələrinin, xüsusilə də Solovyov kimi təbliğatçıların
mal varlığı ilə bağlı araşdırmalar aparılanda məlum oldu ki, bu şəxsin Avropa ölkələrində, o cümlədən İtaliyada milyonlarla dollarla qiymətləndirilən əmlakları var və bu əmlaklar müsadə ediləndə biz onun internet resurslarında yayılan o sifət cizgilərini çox yaxşı xatırlayırıq. Yəni, Rusiya mediasında bəli, erməni diasporasının işçisi olan, pulla işləyən kifayət qədər qüvvələr var ki, onların da önündə gələnlərdən biri məhz bu Salavyovdur. Biz çox yaxşı xatırlayırıq ki, təxminən bir il öncə Qarabağda fəaliyyət göstərən separatçı qurumun güya qondarma dırnaqarası xarici işlər naziri olan David Babayan, hansı ki bugün Bakıda həbsxanada izahatlar verməkdədir. Onu demək, televiziya çıxarıb ondan müsahibə almaq, onu müstəqil bir dövlətin az qala xarici işlər naziri kimi təqdim etməkdə məhz bu Salavyovun işi idi. Bundan başqa 44 günlük savaş, ondan əvvəlki 2016-cı ilin aprel döyüşlərində Azərbaycana qarşı tutduğu qərəzli düşmən mövqe bizim heç də yaddaşımızdan silinməyib. O baxımdan Rusiyada bu cür hadisələrin olacağını mən ehtimal eləyirəm, bundan sonra da bu olacaq. Nəzərə alsaq ki, bu terror hadisəsi bütün dünyanı sarsan bir hadisə idi və lənətlənən bir hadisədir. Amma nəzərə almaq lazım ki, istənilən terror hadisəsindən sonra ondan bu terror hadisəsindən istifadə etmək istəyən və onu öz rəqiblərinə qarşı yönəltmək istəyən kifayət qədər dövlətlər var və bundan siyasi məqsədlər üçün istifadə etməyə çalışacaqlar. Əgər diqqət etsinizsə, bu terrorun sabahsı günü erməni mediasında bir İranlı Əhməd Kazimi adlı ekspert çıxartdılar. O, Azərbaycan və Türkiyənin üzərinə kölgə salacaq açıqlamalar verdi. Erməni media resurslarında terrorçuluqda iştirak edən şəxslərdən birinin nə zamansa İstanbulda çəkildiyi foto şəkil yayınlanaraq güya bunu Türkiyə ilə bağlamağa çalışdılar və indi də bu satılmış Salavyov Crocs Hall City-nin Azərbaycanlı iş adamına məxsus olduğunu və burada hansısa nəticələr çıxarmağa çalışmağa cəhd edir. Təbii ki, bunlar başlıqdan deyil. Mən düşünmürəm ki, bu cür hadisələr Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirə bilər. Çünki Azərbaycan-Rusiya ilə münasibətlər kifayət qədər korrektdir. Rusiyanın maraqlarını nəzərə hər zaman alır və Rusiyaya qarşı heç bir düşmənçilik hərəkətinə yol vermədiyini də Rusiya rəhbərliyi çox gözəl bilir. Yəni, bu cür hərəkətlər, bu cür şəxslərin fəaliyyətləri təbii ki, necə deyərlər, könül bulandıracaq, amma ümumi strateji xəddə dəyişikliyin olmayacağını mən əminim. Çox əhəmiyyətli açıqlamalar idi, doktor müəllim. Təşəkkür edirik açıqlamalarınız, çıxışınız və verilişimizə qonaq olduğunuz üçün. Minnətdar. Buyurun, mən təşəkkür edirəm. Əziz tamaşaçılar, bir daha xatırladım ki, politolog Oktay Qasımov qonağımız idi. Bir qədər Rusiya mediasında erməni təsirləri və Azərbaycana qarşı törədilən təxribatlar barədə danışmış olduq. Təbii ki, biz bilirik, erməni diasporunun güclü olduğu müxtəlif ölkələrdə, Fransanın özündə də Azərbaycan əleyhinə xəbərlərin dərc olunması yaxud yayılmasına onlar nail ola bilirlər. Amma biz Avropa ölkələrində daha çox Ermənistanın özünün dırnaqarası həqiqətlərini yaymağa fokuslandığını, amma Rusiya tərəfində sanki bir qədər daha başqa məqsədlər güddüyünü açıq şəkildə müşahidə edirik. Təkcə biz yox, yəni baxan orada rahat şəkildə görəcək ki, burada Ermənistan təkcə öz yalanlarını harasa sırmağa çalışmır. Həm də Azərbaycanla digər ölkələrin, regiondakı olsun Rusiyanın və digər ölkələrin arasında olan münasibətlərin pozulmasını hədəfləyir. Bu barədə Oktay müəllimin rəyi oldu. Təşəkkür edirik və sonda nəticəyə belə vardıq ki, Rusiya tərəfi bu məsələləri əsas götürənə oxşamır. Amma hələ də nəyə görə Rusiya mediasında bu cür belə desək, dezinformasiyaların yayılmasına imkan yaradılır və yaxud bir mövqenin ortaya qoyulmasına imkan yaradılır. Bu, özü də hələ də sual altında qalan bir məsələdir. Növbəti efirlərdə bundan da danışacaq sizlə. Yeri gəlmişkən, əziz tamaşaçılar, qoş, nə danışırlar, danışsınlar. Biz quruculuq işlərimizə davam edirik. Biz geri qayıtmağa davam edirik. Füzuli şəhərinə növbəti köç karvanı yola salındı. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç karvanı martın 27-sində Bakı şəhərinin Qaradağ rayonundan yola salındı. Bu mərhələdə Füzuli şəhərinə daha 35 ailə, 134 nəfər köçürülüb. Xatırladım ki, indiyədək Füzuli şəhərinə 631 ailənin, yəni 2379 nəfərin daimi məskunlaşması təmin edilib. Görüntülər var.
Gedirik inşallah vətənimizə, torpağımıza qaydırıq. Uçmuş evlərimizin yerinə gedəcəm. Qəbrini ziyarət eləyəcəm. İnşallah ki, taparım. Eşitmişəm ki, dağıdıblar. Ama inşallah taparım. Çox çətin çıxdı. Çox, heç kim Allahın qismət eləməsin. Şükür bugünə çox şadam, çox sevmişdiyəm. Oğlumla, nəvəmlə, gəlinimlə qayıdıram. 32 ildir buradayıq da, məcburi köçkün idik. Yəni o yerlər ki, elə işğal olundu. İstər-istəmə çıxdıq. Amma həmən həsrətlə bu 75 yaşında Allah qismət elədim. Və bugün o sevincli günü yaşayırıq və bu Qobu qəsəbəsindən artıq Füzuliyə qayıdırıq. Bundan gözəl nə ola bilər? Bu sevincin həddi hüdudu yoxdur oğlum. Bunu heç nəyə izah eləmək olmaz. Təsəvvür eləyin ki, bir adam ki, gənc yaşından oradan çıxıb, ahıl yaşında ora qayıtmaq, nə bilim, Allah bu hökumətimizə dəyməsin. Amin, amin. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah qazilərimizin ömrünü uzun eləsin. Allah üzərində yar olsun. Mən Füzulidən çıxanda sanki ağlaya-ağlaya çıxmışıq. Balalarımı topun tüfəngin altından gizlədə-gizlədə gətirib çıxmışıq. Amma bugün qayıdırıq rayona. Balalarımızın hamısının ailəsi, evi, eşi. Ən gənc vaxtlarımda bu Füzulidən çıxmışam. Amma bugün mən 71 yaşında qayıdıram Füzuliyə. Mən ondan böyük sevinc nə ola bilər? Öz vətənimə, öz elimə, öz obama gedirəm. Bu torpaq uğrunda canın qoyan bütün şəhidlərin anılarının qarşısında baş əyirəm. Çox şadıq ki, öz yerimizdə qayıdırıq. Biz şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirik. Onların köməkliyinə torpağımızda qayıdırıq. Bugün özümü çox xoşbəxt sayıram ki, mən bugün vətənimə, torpağıma qayıdıram. Mən bugün şahidlərimizin qarşısında baş əyirəm, qazilərimizə can sağlığı arzularım. Prezidentimdən mən qürur duyuram, çox fəxr edirəm ki, bizim Azərbaycan dövlətinin belə prezidenti var. Xeyirli, uğurlu və davamlı olsun deyirik. Biz də buraxılışımıza dünya gündəmi ilə davam edirik, əziz tamaşaçılar. Rusiya Təhlükəsizlik Şurasının katibi Nikolay Patrushev Krokus City Hall konsert mərkəzində baş verən terror aktında Ukraynanın əli olduğunu iddia edib. Baxın, ilk gündən bəri Ukraynanın buradakı mövqeyi, buradakı əli olma ehtimalı müzakirə olunur. Ukrayna tərəfi təbii ki, açıqlama verdi, bunun mümkün olmayacağını qeyd elədilər. Amma biz ötən gündə əgər xatırlayırsınızsa, ekspertimizlə müzakirə etmişdik və Rusiya tərəfinin belə desək, bu iddiadan bir bəhanə kimi istifadə edib hücumları gücləndirə biləcəyi ehtimalını atmışdıq ortaya. Şuranın katibi jurnalistlərin ona verdiyi IŞİD yoxsa Ukrayna sualına məsələn, əlbəttə ki, Ukrayna cavabını verib, bax belə dəqiqliklə. Beləliklə, o terror aktının arxasında rəsmi Kiyevin dayandığını iddia edib. Bir daha məlumat üçün bildirim, Rusiya prezidenti Vladimir Putin də Krokusda baş verən terror aktından sonra xalqa müraciəti zamanı Ukraynanı günahlandırmışdı. Daha sonra Ukraynalı həmkarı onun bu ittihamlarına cavab verərək ölkəsinin terrorla əlaqəsinin olmadığını vurğuladı. Bundan əlavə, Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby də açıqlaması zamanı Ukraynanın günahkar olmadığını və terrorda iştirakına dair heç bir əyani sübutun təqdim edilmədiyini açıqladı. Bax belə. İndi, təbii ki, biz bu sözü gedən teraktda Ukraynanın günahkar olub-olmaması ehtimalından danışırıq. Daha doğrusu, biz danışmırıq. Rusiya tərəfi çox ciddi şəkildə bu məsələnin, bu iddianın üzərində dayanır. Və belə olmadığı ehtimalına biz əgər varsaq, onda kimdir günahkar? Krokusda terror aktının arxasında Birləşmiş Ştatlar, Böyük Britaniya və Ukrayna mı dayanır? Bunu Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Bortnikov bildirib. O, Krokusda baş verən terror aktından sonra cavab tədbirlərinin olacağına söz verib. Baxaq.
Rusiya Federasiyasında terror təhlükəsi qalmaqdadır. Biz əvvəllər Kiyevin Moskva vilayətində törədilən terror aktında 50 olması barədə məlumat almışdıq. Hesab edirik ki, Ukrayna Təhlükəsizlik Xidməti terror təşkilatı kimi tanınmalıdır. Bu, təkcə hesab etmək üçün yox, həm də müvafiq qərarlar qəbul etmək üçün əsasdır. Terror aktının hazırlanması ilə bağlı Vaşinqton tərəfindən ötürülən məlumatlar ümumi xarakter daşıyırdı və Rusiya xüsusi xidmət orqanları buna cavab verib. Bəli, tamaşaçılar, Federal Təhlükəsizlik Xidmətinin direktoru bildirib ki, Ukrayna Baş Kəşfiyyat İdarəsinin rəhbəri Kiril Budanov Rusiyaya qarşı cinayət törədən hər kəs kimi Rusiya Silahlı Qüvvələri üçün qanuni hədəfdir. Bortnikovun sözlərinə görə, Krokus terror aktı işində saxlanılan 11 nəfərlə fəal işləyirlər və müəyyən edilmiş yardımçıların dairəsi daha geniş olacaq. Əlavə edib ki, Ukraynanın yaxın şərqdə silahlara təlim keçdiyi də məlumdur. Bu məsələni ön plana çıxarıblar və Aleksandr Bortnikovun sözlərinə görə terror aktını İslamçı radikallar hazırlayıb, onlara isə Ukrayna xüsusi xidmət orqanları yardım edib. Belə. İndi əziz tamaşaçılar, Ukrayna prezidenti Volodymyr Zelenski NATO ölkələrindən əsgər yox, silah və pul istəyib. Bunu NATO Hərbi Komitəsinin rəhbəri Admiral Rob Bauer deyib. Zelenski hərbçi göndərməyi xahiş etməyib. Fransa prezidenti Emmanuel Macron NATO qoşunlarının Ukraynaya göndərilməsi ideyasını irəli sürən kimi, Zelenski dərhal fransız əsgərlərinin Ukraynada ölməsini istəmədiyini bildirib deyə Bauer iddia edib. Onun sözlərinə görə, Ukrayna hakimiyyəti açıq şəkildə bəyan edib ki, Kiyevə silah sursat lazımdır. Maraqlısı odur ki, o təkcə mərmilərdən danışmayıb, həm də puldan soruşub. Ukraynanın ölkə daxilində bəzi silah növləri istehsal etmə imkanı var, lakin bunun üçün vəsait lazımdır. Eyni zamanda Ukraynaya təkcə qumbara lazım deyil, yeni əsgərlər lazımdır. Çünki əsgərlər ölür, əsgərlər yaralanır. Deməli, çağırışdan, səfərbərlikdən danışmaq lazımdır deyə NATO rəsmisi qeyd edib bəzi tamaşaçılar. Mən onu da xatırladım ki, Macron bu açıqlamanı verəndə Ukraynaya hərbçi, belə desək, əsgər yardım etmək lazım olduğunu qeyd eləyəndə Avropa ölkələrindən də reaksiya gəlmişdi bu məsələyə ki, lazım deyil və s. Ukrayna tərəfi də bunun olmadığını elə iddia eləyir. Bu arada əziz tamaşaçılar, bütün bunların fonunda biz Serbiyadan da xəbərdarlıq olduğunun şahidiyik. Serbiya prezidenti nəyə görə xəbərdarlıq eləyib? Bəli, Aleksandr Vučić sosial şəbəkədəki səhifəsində ölkəsinin həyati və milli maraqlarına təhlükə olduğunu bildirib. Son 48 saat ərzində hansı xəbərləri aldığımızı indi demək mənim üçün asan deyil. Həm Serbiyanın, həm də Serb Respublikasının həyati milli maraqları təhlükə altındadır. Yaxın günlərdə mən Serbiya xalqını qarşıda duran bütün çağırışlar barədə məlumatlandıracağam. Həmişə olduğu kimi çətin olacaq. Biz mübarizə aparacağıq. Serbiya qalib gələcək deyə Aleksandr Vučić bildirib. Hansı təhlükədən söhbət açır, hansı ehtimalları nəzərə çatdırmaq istəyir, nədən xəbərdarlıq edir, bunu da yəqin ki, irəliyən günlərdə, irəliyən zamanlarda biləcəyik. Hələ ki, bu barədə açıqlama yoxdur, əziz tamaşaçılar, amma dünyanın digər nöqtələrində nələrin baş verdiyindən dəqiq məlumat verə biləcəyik sizə. Gəlin izləyək, davamında studiyamızda görüşəcəyik və artıq gündəm ölkə xəbərləri olacaq. Buyurun. Türkiyədə polisin keçirdiyi əməliyyat zamanı mütəşəkkil cinayətkar dəstə çökdürülüb. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya sosial şəbəkədə məlumat verib. Qeyd olunub ki, Tunceldə eyni vaxtda keçirilən Mahzen 20 əməliyyatları zamanı qruplaşmanın lideri Serdar Alp da daxil olmaqla 12 şübhəli saxlanılıb. Nazir ölkəni mütəşəkkil cinayətkar dəstələrdən təmizləməkdə qərarlı olduqlarını bildirib. Amerika Birləşmiş Ştatlarının şərqində Baltimore'da körpünün uçması nəticəsində azı 6 nəfərin öldüyü güman edilir. Bu barədə yerli media məlumat yayıb. Həlak olanların adları hələlik açıqlanmır. Baltimore polisi daha əvvəl körpünün uçmasının terror aktı olduğuna dair heç bir əlamət olmadığını bildirmişdi. Həmçinin Maryland ştatında körpünün uçmasından sonra fövqəladə vəziyyət elan edilib. Brüsselin Avropa məhəlləsində fermerlərlə polis arasında toqquşmalar baş verib. Ən azı 5 Avropa İttifaqı ölkəsindən olan fermerlər traktorlarla Avropa məhəlləsinə girişləri bağlayıb. Polisin hesablamalarına görə aksiyaya ümumilikdə 250-yə yaxın traktor cəlb olunub. Avropa Parlamentinin binası qarşısına peyin tökülüb və taxta yeşiklərdən ocaq qalanıb. İxtişaşlar təxminən 40 dəqiqə davam edib, sonra vəziyyət sakitləşib. Polis mühasirəyə alınmış mövqelərinə, fermerlər isə traktorlarını qayıdıblar.
Gürcistan Almanya'da keçiriləcək futbol üzrə Avropa Çempionatının final mərhələsinə vəsiqə qazanıb. Komanda bu uğura Yunanistanla oyunda müvəffəq olub. Tbilisinin Boris Paichadze Dinamo Arena stadionunda keçirilən oyunun əsas vaxtı 0-0 bitib. Əlavə olunan vaxtda da qapılar toxunulmaz qalıb. Qalbi müəyyən etmək üçün penalti seriyası oynanılıb. Burada rəqiblərdən daha üstün olan Gürcülər tarixində ilk dəfə Avropa Çempionatında çıxış edəcək. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Xanımlar və beylər, salam Baku davam edir. Ölkə gündəmindən danışacağıq. Azərbaycanda saxlanılan Qırğız Respublikasının 4 vətəndaşı ölkələrinə təhvil verilib. Bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Belə ki, Qırğız Respublikası hüquq mühafizə orqanlarının 2024-cü il martın 23-də mətbuata açıqlamasında ölkə ərazisində 5 nəfər azərbaycanlının şübhəli şəxs qismində saxlanması barədə məlumat verilib. Azərbaycan Daxili İşlər Nazirliyi Qırğız Respublikasının aidiyyatı hüquq mühafizə orqanları ilə qarşılıqlı əlaqə şəraitində fəaliyyət göstərərək, araşdırmalarla həmin şəxslər barəsində toplanmış məlumatı Qırğız tərəfinə təqdim edib. Araşdırmalar nəticəsində şübhəli şəxs qismində saxlanılan həmin şəxslərdən birinin Rusiya, digərinin isə Azərbaycan ərazisində əvvəllər cinayət törədərək məhkum olduğu müəyyən edilib. Həmçinin Qırğız Respublikası hüquq mühafizə orqanlarının müraciəti əsasında haqqında həbs olunan şəxslərlə əlaqələrinin olmasında şübhəli bilinən 4 nəfər Qırğız Respublikası vətəndaşının Azərbaycan ərazisində yeri müəyyən edilib və onlar Qırğız Respublikasının aidiyyatı hüquq mühafizə orqanlarına təhvil veriliblər. Qeyd edilən məsələnin təfərrüatlarının tam və ətraflı araşdırılması üçün Qırğız Respublikasının hüquq mühafizə orqanları ilə əməkdaşlıq şəraitində birgə tədbirlər davam etdirilir. İndi, ildə yalnız bir mövsüm onun dadına baxmaq olur. Söhbət, bir çoxunuz düşünəcəksiniz ki, alçadan gedir, çünki çox vaxt alçanın qiymətlərinin baha olmasından danışırıq, amma şimal bölgəsində yetişən quzu qarnından gedir bu dəfə. Qiyməti isə əl yandırır. Bir sözlə, quzu qarnının dadına baxmaq üçün ən azı 40-45 manatdan keçmək lazımdır. Bu bir göbələk növüdür, onu da deyim. Detallı izləyirik. Quzqarının sezonu başlayıb bir 5 gün, bir həftə olar. Biz çətin yığılır da, kol köstü olur, əziyyətlə əziyyətli yığılandı. Ən geç taplanmın qarasıdır. İlindəki bir ay olur. 2 kilo, 3 kilo görürsən yığa, çiməklə yoxsa çıxarsan 5 kilo yığa bilərsən. Keçən il 30-35 manat idi, bolluq idi. Meşəmiz yanmamış, şimdi meşəmiz yanıb, biraz zəifləyib, çətin çıxır meşədən. Bir iki gün yaxşı işçilər olsa, bol olacaq. Onda önce qiymət düşür aşağı. Qarası 40-a 45-i görürsən, dəyişir. Bu da bunun sarı növüdür. Bu da 35-30 manat arasında dəyişir. Baha olmağının səbəbi havalar soyuq keçir. Ona görə biraz çətin tapılır. Aprel ayının 5-i, 10-u arası ola bilər ki, qiymət düşə bilər. 25, yəni qara 30 manat, sarısı 25 manata düşə bilər. Yağıntı çox olsa biraz çox olur. Yəni istilər çox olsa tez məhv olur. Əllərimiz qızır. Bura. Düz yerdə bitmirək. İldə bu vaxtları burada bir 40-50 kilo quzqarın olur. Bu illəri yoxdur. Havalar soyuqdur deyənə çıxmır. Bax, necə olub qalır fikir ver. Çürüyür. İsti yoxdur axı çıxsın böyüsün. Bax, bu olacaqdır. 3 dənə bu boydana. Bəli, xanımlar, bəylər, dəyərli Salam Baku tamaşaçıları. Bundan da Salam Bakunu bugün deyə yekunlaşdırırıq. Gün ərzində hadisələrin davamını isə Baku News-dan əldə etməyə davam edəcəksiniz. Ona görə də gözünüz və diqqətiniz Baku TV-də olsun ki, ən son hadisələrdən hali olasınız. Mən İslam Qədirli. Sağ olun, xəbərlə qalın.